Belə xanımlar, gəldim evə. Amir yatıb, dedim bir karqom var, onu göstərim. Sonra yenə çəkərəm. Gedərəm Amiri şeyləyərəm. Pampersi falan dəyişəcəm. Deməli, İsmail üçün belə bir ayaqqabı almışam. Çox qəşəngdir, xoşum gəldi. 26-25 razmer vurmuşam. Biraz ayağına boşdu, amma 24-də çox sıxır. Onun üçün 25 elə yaxşı idi. Həm biraz boş olmağı da yaxşıdır. Belə bir ayaqqabı almışam. Bir dənə də Zeydə aldıq. Bir dənə də belə Zeydə ayaqqabı aldıq. Amma nəsə balaca gəlib. Mən əslində 20 razmer vurmuşdum, amma 16 gəlib. Ona görə bunu aparıb qaytaracağım. Belə balaca, çox balacadır. Amirin ayağına olar. Amir də içəri getmənə görə lazım deyil. Gəlib bunu qaytaracağım. Kargoya verəcəm. Qaytarsınlar. Belə. Bir dənə də Zeydə qəs vurmuşdu. Onu da bəyənmədi Elçin. Doğrudan şəkildə göründüyü kimi deyildi. Xoşumuz gəlmir. Koftası yaxşıdır. Belə bir koftası var. Belə. Sonra bir də belə bir üst giyimi var idi. Amma şəkildə çox qəşəng görsənirdi. Amma materialı o deyil də. Yəni pambıqdır, amma nazik bir şeydir. Elçin qalın bir şey istəyirdi qışa görə. Amma bu nazik bir şey gəlib. Ona görə bunu da aparıb qaytaracağım. Bir də Elçin pul verdi mənə ki, Amirə mənim adımdan bir şey var. Amirə heç nə almamışdı. Paltar qismindən. Onun üçün Amirə də biraz yekədir. Ancaq qışda da yenə belə bir tulum vurmuşam. O material o qədər gözəldir. Oduncu köynək materialındadır. Belə. Əslində bunu neçə ay vurmuşdum? 9 ay vurmuşdum bunu deyəsən. Amma çox qəşəngdir, çox gözəldir. İsmailin də belə bir paltarı var. Gəlin göstərməyim. Hazır buradaykən. İsmailin də belə bir şey var. O da eyni materialdadır. O da oduncu köynəkdir. Bu İsmail çox sevir bunu. Elə nə geyinək deyəndə birinci gedir onu götürür ki, bunu geyinək. Bir də Amir üçün yenə örtəcəyim belə bir qəs vurub. Belə bir şeydir. Yundu. Bu amma bir aydan, 2 aydan sonra əynin olar. Bunda 9 ay vurmuşam. Qorxdum, hamısını böyük vurmuşam. Heç nə yox olmaz. Bir dənə də belə şalvarı var. Şalvarı indiyə olar. Amma köynəyi çox balacadır. Çox yekədir daha doğrusu. Amma şalvarı balaca gəldi. Bilmirəm niyə. Hər nəsə. Bunu da göstərmək istədim. Başqa heç bir şey almamışam. Bu qədər. Salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. İnşallah qəlbiniz çox yaxşısınız. Bugün tezdən durmuşuq. Bugün bağçada valideyn iclası var. Mən ilk dəfə valideyn iclasına getdim. Ona görə sən bir vlog çəkim. Bir də tezdən durdum, İsmail'i yetişdirdim. Bir dənə yumurta ilə tez bazar onu qayğanaq elədim. Verdim yesin. Bir dənə də vitamin attıracağım. O yadımdan çıxmamış. Üçün İsmail'de soruplar qaldı əmri geyindirməliyəm. Vitaminin İsmail'in. Bir damcı bəsdir. Gelin İsmail'i bunu yetiştireyim. Güz bağlayayım. Partlattım. Bu da İsmail'in bugünkü kombini. Hadi gidelim. Çöreği götürürsün. Al çöreği ver tez elə. At hə, getdik. Bay bay elə aytacaq. Ne var orada? Azerbaycan. Hara gitsən? Gəl bağçaya gedirik. Nədir? Azerbaycan tapdım. İçmişdi. Belə. Gəldim bağçadan. İclas oldu. Yəni gündəlik uşaqların yeni qaydalar falan haqqında söhbət edirlər, yeməkləri falan haqqında. Onun üçün gem evə
Recep dedi yaxşı. Öz gərək qaynanam durquzardı. Qaynanam baxardı. Yoruldum. Dedim bugün işlərim də var. Elə bir yayın tozu tökürük. Təmizlik edirik. Mənim otağım bir də dünəndə mətbəxə hazırladıq. İndi bugün də qaynanamın otağını edəcəyik. İnşallah. Belə, Amirin paltarlarını falan gətirdim, yerini düzəltdim. İndi onu gətireyim, pampersini falan dəyişim. Əslində bugün çimizdirəcəkdim, amma vaxtım yoxdur. Onun üçün sabah saxlayayım, bütün işlərimi bugün görüm, sabah onu çimizdirərəm. Geyim gətirim Amiri. Belə, Amir bəydi, gəldi, indi onun pampersi falan dəyişim. Pampersi dolub artıq, gecə dəyişdiyimdir. Belə. Əslində bugün bağçaya biraz gecikmişdik. Həmişə 8-in yarısı Amir dururdu, yemək yeyirdi. Mən də budini qurmurdum. Elə 8-in yarısı dururdu. Həm də İsmail tez dururdu. Bugün də tez durdu. 7 işləmiş durdu İsmail. Sonra dedim ki, isi yat. Gəldi uzandı, yanımda yatdım. Yatıb qalmışıq. Amir də 9-a işləmiş, oyandı. Başladı ağlama. Amirin səsində durdum ki, bağçaya gecikmişik. Pis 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 pis. Belə, Amir bəy geyindirdim. Altından deyəcəksiniz, indi bir şalvar giyindim, bir boydu giyindim, üstəne boyun giyindirdim. Deyəcəksiniz, qalındır. İnanın qalın deyil. Bir damcı nazik giyinən kimi xəstələnir. Onun üçün mən məcburam bunu belə geyindirməyə. Pis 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 pis. Pis pis pis. Belə. Bir də xanımlar, görürsünüz bunun düymələri ayrıdır, bununcular ayrıdır. Bunun belə bir düymələri vardı, plasmasdır bunlar. Mən ütüləyəndə fikir verməmişəm buna. Ütünün üstünə basmışdım və o ərimişdi. Plasmas olduğu üçün bağlaya bilsəm. Onun üçün də xanımlar, Temurdan belə bir şey aldım. Bu, bilirsiniz nədir? O şeyləri düzəltmək üçündür. Mən də onları düzəltdim. Görürsünüz, bu belədir. Bunlar ayrı-ayrıdır. Belə bir konopka düzəldirsiniz. Özü çox bərk olur belə bir şey. Görürsünüz. Yəni, çox ucuz bir şeydir. Əgər sizin də körpələrinizin, İsmaildə bəzi boyutlar var, onlar çıxır. Onları düzəldəcəm. Baxın, hər şey var da içində. Kəlfətini də var, oraya keçirdirsiniz. Qəşəng yapışdırırsınız belə. Sarı rəngdən idi, amma ona belə başqa rənglərdən daha çox var. Yaşıl, göy, qırmızı, pəmbə falan. Sarı mı 2 dənə idi. Belə. Bunu da dedim, bilmiş olarsınız. Belə bir şey satırlar. Özü uzuzdur, baha deyil. 200 dənə şey deyil, 50 dənədir. Bir dənə də kəlpətini 3 manat 2 qəpik idi. Belə. Amiri qoydum, biraz oyun oynasın burada. Mən də buraları yığışdırım. Onları aparım. Atım şeyə. Da qaldı burada. Qonaq otağımızı belə döşəmişik. Yerə fikir verməyin. İsmailin oyuncaqları var. Belə. Bir buranı yığışdıracağım, keçib göstərəcəm. Hələlik. Hələlik göstərmirəm, pis gündədir. Hər yer İsmailin oyuncaqları falan var. İndi düzəlsin, düzəldim, yığışdırım, çəkəcəm. Belə, tez-bezər otağımı təmizlədim, yığdım, yerlərin üstünü falan örtdüm. Döşək, burada təmiz. Gedim qonaq otağını yığışdırım.
Belə zalda bitirdim. Bu pərdə niyə belə qalıb? Deməli, pərdələri qırış idi. Qışda, yayda hamısını şeyləmişdik. Qatlayıb qoymuşduq, görürsünüz. Bunları ütülədim. Amma bir dənə bu qalıb. Bir də mənim qonaq öz otağımdakı yanlıqlar qalıb. O da sağ olsun edicim mənim ad günümü mənə belə bir ütü hədiyyə eləmişdi, almışdı. İndi o gün vaxtım var idi, biraz elədim. İndi öz otağımı da buranın o pərdəsini eləyəcəm. Belə, qonaq otağında heç bir şey yoxdur. Ahmet de burada öz üçün oynayır. Pist. Pist. Bir də axşamdan bir də elticiyimcinin şəklini İsmail dünən bu şeyin şkafın bax, elticiyimə baxın. Şkafın başındaydı, İsmail topu attı, ramka düşdü yeri kırıldı. Bunu kreyləyəcəm. Tezden kaldırıp koyacağım ona baxın sən Allah. O gün yığışdırmışdım. Əlinə nə keçib hamısını atıp ora. Ay, qan falan da təmizləmişik, silmişik, yumuşuq bu qabların hamısını. Təzdən yığmışıq belə yerinə. Buranı da İsmail yenə qırıb. İsmail bu evin başına oyun atır da, inanırsınız. Belə dünən axşamda paltarları ütülədim. Uşaqların paltarlarını. Amma yerinə yığmadım da. Çünki gecəydi İsmail yatmışdı. Dedim birdən ayılar. Ona görə indi aparım yığım yerlərinə bunları da. Belə bir şey qab var. Canları yığdım. Səhərlə çay falan içi axşamçıları yığmışdım yerinə. Belə. Burada da bir şey var. Xiyar falan bağlayır qaynanam. Gedim indi o pərdələri ütülüyüm. Tez qaza. Allah İsmail, Amirin paltarları, İsmail paltarlarını yuyuram. Yine her gün paltar yuyuram ben, her gün. O gün yoktu, gördüm paltar yuyuram. Gedim indi bunu doldurum. Şey, başını pərdən ütüləməyə. Belə, bütün qırışları qəşəng açır. Gördünüz mü? Çok geçerli, çok geçer. Çok hoşuma gelir bunlar. Göstereyim. Yüzük de kırışır. Gördünüz. Böyle. Sizi yormayayım. Ben yavaş yavaş eleyeyim buranı. Sonra size çekip gösteririm. Böyle. Ütüledim. Gördüğünüz gibi çok güzel oldu. Kişi ütüler. Eli gözü ütülüyor ki. Şey alındı böyle. Gidin qonaqdağında gidin de ütülüyüm. Bitsin. Böyle. Şuraların paltarlarını da udum serdim. Biraz hava tutkundu. Ama yine de geçeydi. Böyle serinlik var. Kuruyar yəqin ki. Kurusun sonra da ütülüyüm yığım yerine. Deməli, neçə vaxtı Amira vaxt ayıra bilmirəm. Oradan evləri falan yığışdırırdı. Yazı uşaq elə öz-özünə oynayır. Orada yeyir, yatır, durur təzdən bir də. İndi ona belə bir şey almışdım. Bunu gedim doldururum, qoyum üzərinə. Bunun içine su dolduracağım. Burasında havanı şişirdəcəm. Belə yeşil. Gedim doldurum, oynasın. Uşaq ancaq eyni oyuncağa baxmaqdan bir tər oldu. Burasını indi nasosundan havasını doldur. Böyle. Mesela buraya doldu. Gidin bunun içine suyla doldururum. Dili. Dili. Ya sıfır içti. Hiç öyle boyu düşmedi. Bir içine su doldurdum. Böyle bilirsiniz. İçinde de oyuncaklar var. Hala tam bakabilmeyiz. Şimdi de yavaş yavaş öğrenişecek. O birisini de oynayabilmedi hiç. Şimdi el atır, tutur oyuncaklardan. Böyle. Tam bir tane vaxtı da Amir. Belə ütüm yarımsı qaldı. Yarısını elədim. Bir damcı yuxarı hissəsi qalıb o hissə. Oranı eləyirdim. Bu bəyin pampersi axıdıb.
İndi onu dəyişdim, paltarı falan sudu, yatmışdı. Mən əslində Molfix işlədirdim. İsmailə də buna da işlədirdim Molfix. Amma ki, Nasus'da Molfix tapırıq. 3 razmer, 4 razmerin. 4 var, 3 yox idi. 3 tapırdıq. Yoldaşıma da demişim, get 4 al. Gedib bu Hages'in 3'ünü alırdıq deyə. Gedib onun 4'ünü alıb, Molfix'in 4'ünü almayıb. Yəni deyirəm, bu da çox axıdan pampersdir. Çox axıtmır, amma hərdən axıdır da, yəni. Çox saxlamır. Molfix nə qədər dolsa da yenə də axıtmır. Amma bu bir damcı dolan kimi axıdır. Belə paltarlarını gətirdim. Belə geyindirim. Növbəti gündən hər birinizə salam. Xanımlar. Gəlmişdim Starex'ə. Zeytin paltar, bir də ayaqqabısı balaca gəlmişdi. Onları aparıb qaytardım. Bugün de hava biraz soyuqdur. Mən də palto giymişəm. Amma hamma nazik giyinib. Yəni bir mən soyuqdur. Gəldim bibimcilər. Gəldim bibimin yanına. Bibim güvərsin bəsləyir balkonunda. Hər səhər durur, yemək verir onlara. Onlar da gəlib yeyirlər. Bilmirəm neçənci gün vloqdur, amma növbəti gündən hər birinizə salam. Saat 8'de İsmail'e tez yumurta pişirdim. İsmail hələ yatır. İnansız akşam tez yattı. 9'a işləmiş. Saat 5'e işləmişdən o yatdı. Sonra şey oldu. De saat 7'ye işləmiş, yatdı. Evde yatır. Dedim bağçaya getmişdən qabaq. Dedim mən hazırlayayım. Hər şeyi sonra dursun. İndi bu paltarı giyindirmək istəyirəm. Bu salçıqanın şalvarını. Ben tez bazar bunu ütülüyüm. Qarışdı. Belə. Ütüyüm gəldi. Belə. İsmail hazır. Amir de hazır. Götürüm geldim. İsmail hələ banan yiyir. Tez get. Amir də çölə çıxan kimi, qapıdan çıxan kimi yatır. Səhər və evdə yatım. İşi gəl bura. Belə. İsmail bağçaya yenə getmək istəmirdi. Əvəz edici müəllimə vəbşə heç sevmir onu, ancaq öz müəlliməsini istəyir. Ona görə ağlayır başqa müəllim olanda. Belə. Amir də belə yatır. İndi gedəm mağazinə, paraşüt alaq. Uşaqların paltarlarını bugün yumalıyım. Artıq Amirin paltarı demək olar ki bitib. Gedim alım, gəlim. Əslində videonu səsləndirirəm, amma səs gəlmir. Buna görə səs yazıram üzərinə. 2 dənə belə şpilka aldım. İsmail şpilkaların hamısını atıb. Bir də İsmailgilə həmişəki o paraşokdan alıram. Ancaq bunu istifadə edirəm. Başqa paraşok istifadə edəmirəm. Bir dənə də almışdım. Keçən dəfə bilmirəm, begemot şəkli var üzərində. Bəlkə də görmüsünüz. Hamı onu təriflədi TikTokda, amma mənim heç sevmədim, heç köpülənmədi də. Belə. Yoldaşım paltarlarını attım, o yuyulsun. Sonra maşını yuyum, başlayayım uşaqların paltarlarını attım. Belə xanım, qonaq otağını əl gəzdirdim, yığışdırdım. Belə, qəşəng. İndi gedim paltarları asım. Amirlə İsmailin paltarı. Amirin paltarlarını, İsmailin koftasını, ağ koftalarını, markalarını falan atıram. Amma at paltarların, bir də corabını atmıram Amirin geyiminə. Bilmirəm necə psixəm. Onları ayrı yuyuram. İsmailin corabları ilə, at paltarlarını, bir də şalvarlarını falan da indi baxıram. Amma deyib belə İsmailin boydiləridir, nə bilim, gecə yatdığı pijaması falan, onları Amirin paltarları ilə yuyuram. Qəşəng hava var. Başlayayım asım. Belə astım. Ne qədər paltar astım. Bir də sizə bir şey göstərmək istəyirəm. Amir yeməyin tam axıra kimi yemir. Hələ bu biraz yaxşıdır. Məsəl üçün 90 düzəldi, 120 düzəldir. 40 minnisi dibində qalır. Nə qədər edirik yemir.
O bir butulkadan da veririk, bundan da veririk. Yemir ki, yemir. Bilmirəm niyə. Sizcə niyə yemir bu uşaq? Bilirsiniz ki, əvvəl bundan yeyirdi. Əslində gündə 2 dəfə verirəm, çox vermirəm də. Əvvəl bundan verirdim. Sonra Vomon verdim, onu da yeyir, o da düşmədi ona. Sonra indi keçmiş hipə. Əslində bunun içindəki hipdir. Sadəcə hipinci o kağızdadır. Hər dəfə onu açmaq olmur. Ona görə tökürəm bu qaba. Bu qabı saxlamışam onun üçün. Bunu sizə töküb verirəm. Bir də burada süd aparatı. Süd sağmaq üçün aparatın qabları da var. Hərdən də elə verirəm. Südü sağıb elə verirəm. Hərdən belə yeyir. Amma gündə 2 dəfə. 1 saat 1-5 işləmiş, bir də gecə saat 12 işləmiş falan. Axırıncı dəfə verirəm, bunu yeyir, yatır. Siz Allah buna baxın. Buna bax qədər oyuncaq almışam ki, oynasın. Və o ara Amir. Ancaq yatır. Ancaq yatır. Mən gətirdim bunu, qoydum ki, oynasın. Zıxıldadı, zıxıldadı, ağladı, ağladı. Axırda yatdı. Son olaraq da qazımın üstünü təmizlədim, sildim. Belə kafeli falan sildim. Azəltlədim, qəşəng. Dəmirimizi də qoyaq bura. Belə hazır. Vlogu da burada yekunlaşdırıram. Məni bura qədər izlədiyiniz hər bizə təşəkkür edirəm. Üzümü göstərməm çünki hicabım yoxdur onun üçün. Məni bura qədər izlədiyiniz hər bizə təşəkkür edirəm. Abunə olmağı, like atmağı, yorum yazmağı unutmayın. Sağ olun, salamat qalın. Hələlik.